tarixi memarlıq üslubuna, zəngin təbiətə malik Xocavəndin Tuğ kəndində turizm infrastrukturu qurulur. Burada turizmin inkişaf konsepsiyası üzrə bir neçə istiqamətdə işlərə başlanılıb. Tuğ kəndində olan əməkdaşımız Pərvis İmran oğlu bizimlə birbaşa bağlantıda bu barədə danışacaq. Salam Pərvis, konsepsiyaya nələr daxildir? Siz eşidirik. Hər vaxtınız xeyir olsun. Bir daha qədim Tox kəndindən salamlayırıq. Bəli, Qarabağda, eləcə də Şərqi Zəngəzurda ə, turizmin inkişafı baxımından ə, şərait var və torpaqlarımız işğal olunan azad edildikdən sonra bu istiqamətdə işlərə başlanıldı. Elə dövlət başçısının tapşırığına uyğun olaraq ə, turizm konsepsiyası hazırlandı. Elə qeyd etdim ki, biz hazırda Tox kəndində turizmin inkişafı, inkişaf etdirilməsi üçün bu kənddə də böyük şərait var. Ə, turizmin inkişaf etdirilməsi üçün Tox kəndində ə, nələr yaradılacaq? Hansı infrastruktur struktur qurulacaq. Bu barədə istərdik ki, bizə ətraflı məlumatı Dövlət Turizm Agentliyinin Qoruqların İdarəetmə Mərkəzinin İdarəyyətinin sədri Murad Ağabəyli məlumat versin. Hoş gördüm Murad müəllim, hər vaxtınız xeyir olsun. E, Tuq kəndində olmağım təsadüfi deyil. Burda bu istiqamətdə hansı işlər görüləcək? E, qeyd etdiyiniz kimi Tuq kəndinin turizm konsepsiyası hazırlanmışdır. Turizm konsepsiyasının əsasən biz 3 faktora əsas götürərək Həmin konsepsiyanı hazırlamışıq. Bunlardan birincisi, Tugh kəndinin tarixi memarlıq görünüşünü saxlamaqla, burada mədəni turizmin inkişaf ettirilməsi, ikincisi, Tugh kəndinin Gözəl təbiətdən istifadə edərək ekoturizmin bu ərazilərdə inkişaf ettirilməsi, bunlardan üçüncüsü aqroturizm imkanlarından istifadə etməklə ərazidə aqroturizmin inkişafıdır. Və ə, bu üç komponenti birləşdirərək Tugh kəndinin turizm inkişafını biz görürük. Eyni zamanda Tugh kəndi Şuşağa gedən yolda və ətraf kəndlərə yaxın olması ilə əlaqədar ümmi bir ə, klaster yaradır. Və bu klasterin mərkəzi olaraq Tuğ çox əhəmilidir. Qeyd etdiyiniz kimi biz Tuğda ə, əsas memarlıq ə, abidələrinin bərpası istiqamətində fəaliyyət göstərəcəyik. Burada biz parkinq yaradacaq. Biz burada turizm informasiya mərkəzi yaradılacaq. Eyni zamanda kulinariya qat mərkəzi yaradılacaq. Eyni zamanda yaşayış obyektləri formalaşdırılacaq. E, Şərab zavodu yenidən bərpa olunacaq. Məsələn, kulinariya mərkəzində turistlər gələrək ölkəmizin, Qarabağımızın müxtəlif mətbəxinin müxtəlif dadlarından dadacaqlar, turizm informasiya mərkəzində məlumat alacaqlar, həm tuğ haqqında, həm ətraf kəndlər, ətraf ərazilər haqqında digər yaşayış obyektlərindən vaxtlarının səmərəli keçirməsi üçün istifadə edəcəklər. Mən xüsusi bir məqama toxunmaq istəyirəm ki, tuğun memarlığı Bir daha qeyd edirəm, çox qədimdir və bu memarlıq ermənilər tərəfindən müxtəlif dağıntılara məruz qalmışdır. Bizim əsas məqsədimiz ölkə başçılığının təpchürluğuna uyğun olaraq həmin abidələrin bərpasından ibarətdir. Biz bu bərpana aparərkən elmi tədqiqat işləri aparacağıq, müxtəlif xarici ölkələrin ekspertlər dəvət eləyəcək, yerli ekspertlərin iştiraki ilə ümumi bir qrup yaradılacaq. Həmin qrup müxtəlif gətirişlər apardıqdan sonra biz abidələri ilkin görünüşünə qaytarmağı düşünürük, qaytaracağıq. Siz gördüyünüz arxamdakı bina Məliksaray kompleksi, Məktəb Tuğun Tarixi Məktəbi, hansı ki bu məktəb Azərbaycana onlarla e, elm xadimi, siyasi xadim, dövlət xadimləri e, bəxş etmişdir və bu baxımdan bu ərazilərin bərpası e, Toğ kənd sakinlərinin ən zamanda turistlərin ixtiyarına verilməsi çox vacibdir və bu ərazilərdə turizmin inkişafı üçün qeyd etdiyim məqamlar əsas götürülərək bütün proseslər həyata keçiriləcəkdir. Təşəkkür edirik Murat müəllim ətraflı məlumat üçün. Bəli, turizm informasiya mərkəzinin Toğda seçilməsi də təsadüf deyil. Çünki ə, Azıq mağarası ə, Tuğ kəndinə yaxın ərazi yerləşir. Eləcə də Şuşaya gedən Zəfər yolu Tuğ kəndinin kənarından keçir ki, Şuşaya gedən turistlər də bu kəndə ziyarət etmək imkanı əldə edəcəklər. Eləcə də bunun əlavə bu yaxın ərazidə çox sayda tarixi abidələr mövcuddur ki, bu əraziyə gələn turistlər də həmin abidələrlə tanış olma imkanı qazanacaqlar. Turizmin inkişaf etdirilməsi barədə Tuğ kəndindən məlumatları çatdırmağa çalışdıq. Buyurun. Perviz təşəkkür edirəm məlumatlara görə.